Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə çox asan və tez hazırlanan az ərzaqdan istifadə edəcəyiniz piçenlər hazırlayırıq. Almanız var. Almanız varsa bunu hazırlamaq çox asandır. Baxın, hazırını bölüb göstərirəm sizə isti-isti. 3 dənə alma götürmüşəm. Almanı soyub rəndələdikdən sonra 200 qram olmalıdır. 1 stəkan un, 100 qram kişmiş, və ya hər hansı bir başqa quru meyvə götürə bilərsiniz, almanı rəndələyirik. Rəndənin iri gözündən rəndələyək və sonra bizə bir xörək qaşığı limon suyu lazımdır ki, alma qaralmasın. Çox tez qaralır, bilirsiniz, artıq bax ortasından hiss olunur ki, qaralıb. Həmin limon suyunu üzərinə tökürük, qarışdırırıq. Çay stəkanının yarısından bir azacıq yuxarı, yəni 80 qram bizə manna lazımdır. Tərəziniz varsa tərəzi ilə də ölçə bilərsiniz. Onu bura əlavə edəcəyik. Yaxşıca qarışdıraq. Üzərinə kişmiş əlavə edirik. Kişmişimiz 100 qramdır, ya da ki 2 ovuc belə dolusu götürürsünüz, yuyursunuz, qurudursunuz, sonra əlavə olunur. 50 ml bitki yağı, istədiyiniz yağ ola bilər. Qarışdırırıq. Və qalır 1 stəkan unla qabartma tozu. Qabartma tozu 1 çay qaşığı olacaq, yəni yarım paket, bizim paketlərin içində 10 qramlıqdır. Onun yarısı 1 çay qaşığı, baxın, əlavə edirəm, mən işlətmişdim, dibində biraz qalıb, onu da səpək. 1 stəkan təpələmə, stəkanım 200 qramlıqdır, ona görə təpələmədir. Sizinki 250 qramlıq stəkandırsa, elə üstünü silərsiniz. Qoyduğunuz un artıq olmasın. Və yaxşıca qarışdırırıq. Görürsünüz, burada heç yoğurmaq zat yoxdur. Amma elə qarışdırın ki, heç qabın divarlarında da un qalmasın. Hamısı almaya yapışır və hesab edin ki, xəmiriniz hazırdır. Soba tavamızı götürürük. İçərisində kağızınız varsa kağız salın. Məndə qaradır, ona görə görünmür ki, orada nəsə var. Xəmirimizi bura boşaldırıq. Görürsünüz, qabımız tərtəmizdir. Unun hamısını yedirtmişik, deməli, almaya. Əlimlə səpələyirəm hər tərəfinə. Bu, quru deyil, səpələyirəm deyərkən. Sonra isə əlimlə üstündən basacağım. Basıram və gördüyünüz kimi xəmir yapışır qaba. Qıraqlarını da düzəldək. Bir dibli peçenyələrimizi də kəsək. Burada nə formadan istifadə etdiyi, nə bir şəkil verir, elə peçeni kimi düzgün kəsirik. Kəsəndən sonra 24 peçeninin olduğunu görəcəksiniz. Düzdür, 24 ədəd deməli peçenimiz olacaq. İndi sobamız 180 dərəcə əvvəlcədən qızdırmışıq, göndəririk sobaya. 30 dəqiqəyə bişəcək. Sizin üçün 30 dəqiqə 1 saniyə kimi keçdi. Baxın, bişmiş halda bu cürdülər istidilər. İsti olan halda bir azacıq yumuşaq olur. Soyandan sonra isə bir azacıq da bərkiyir. Yəni, peçeniyə kimi. Çox ləzzətlidir. Almanın şirinliyi və kişmişin şirinliyi kifayət edir. Siz də hazırlayın, rəylərinizi yazın. Videoları paylaşsanız çox sevinərəm. Gələn videolarda görüşmək üzrə. Xudafiz.